Yəqin ki, mənim danışıqlarımdan dil şuuraltı şəkildə öyrənməlidi, şuurla analiz edə dil öyrənmək olmaz dediyimi eşitmişsiniz dostlar. Əslində öyrənmək olar, amma mənimsəmək olmaz. Yəni bir növ dil şuuraltı şəkildə mənimsənilir, amma öyrənmə prosesi bəli şuur səviyyəsində baş verir. Gəlin bu günləri bunların fərqinə baxaq və baxaq bizə həqiqətən də dil öyrənilməsində, yoxsa mənimsənilməsində bunlardan hansı daha vacibdir. Dostlar, öyrənmə sözü adı üstündə nə ilə baş verir daha çox? Yəni, biz öyrənmə deyəndə bizim ilk yadımıza gələn məktəb olur təbii ki. Yəni, siniflər, part arxasında otururuq, müəllim izah eləyir, sən yazırsan, pozursan, əzbərləyirsən, çıxırsan, danışırsan. Yəni, kim versin, bunlar hamısı şuurlu şəkildə baş verir. Yəni, hamısının fərqindəsən sən baş verənlərin. Amma mənimsəmə prosesi, dostlar, bundan çox-çox fərqlidir. Mənimsəmə odur ki, sizdən soruşsanım ki, 2 yaşda, 3 yaşında olanda özünüzü xatırlayırsınız mı? Əksəriyyətiniz xeyir deyəcək, bəziləriniz isə bəlkə də bir neçə epizodu xatırlayırlar. Və fikir verin, biz uşaqlıq yaşlarımızda ta ki məktəbə gedənə qədər həyatımızın çox hissəsini o an üçün xatırlamasaq da, amma dil mənimsəmə prosesi çox mükəmməl şəkildə baş vermişdir. Bir də sən ayılırsan ki, sən artıq o dildə danışırsan. Görürsünüzmü dostlar, 1, 2, 3, 4, 5, 6 yaşlarında biz bu dil öyrənmə prosesini nəzarət etməmişik. Bizə onu nə valideynlərimiz öyrədib, nə müəllimlər öyrədib, nə belə deyim ki, xüsusi televizordan ingilis dili dərsləri almışıq və s. Xeyr. İndi bu an öz dilimizdən söhbət edirəm, amma ingilis dilində bu keçərlidir. Çünki çoxlu bu günlərə, hətta Azərbaycanlı balaca uşaqlar televizorun qabağında cizgi filmlərinə baxıb ingilis dilindən çox rahatlıqla bir neçə il içərisində səlis şəkildə ingilis dili danışırlar. İndi dostlar, baxın, gəlin indi bunu biz özümüzə tətbiq edək. Yəni, nisbətən yuxarı yaş qrupunda olan insanlar hamı bugün istəyir ki, dili rahat şəkildə öyrənsin, tez öyrənsin. Baxın, öyrənsin deyirlər. Amma biz başa düşməliyik ki, dostlar, öyrənmə prosesi sənə o mənimsəmə prosesində olan nəticəni verməyəcək. Çünki biz çox hallarda ingilisə baxırıq və yaxud da ki, ingilis dilini artıq çox mükəmməl, səlis danışan insana baxırıq, deyirik ki, belə danışmaq istəyirəm, necə öyrənə bilərəm. Əslində, həmin o insan ki, o səlis danışır, onu öyrənməklə etməyib, onu mənimsəməklə edib. Sən isə onun etdiyini öyrənməklə etmək istəyirsən. Yəni, düsturlarla, qramatik əzbərləyərək, söz əzbərləyərək, yəni, bugünkü kurslarda olan ənənəvi üslublarla eləmək istəyirsən. Amma nə fayda? Nəticə çıxmır ki, çıxmır. Çünki öyrənmə prosesi, dostlar, sonu o deyil. Səlis danışmaq üçün öyrənmək yox, dili mənimsəmək lazımdır. Fikir verin, şuur, bəli, analitik beyindir. Sevir, analiz eləsin, baxsın, təhlil eləsin. Şuuraltı isə sadəcə olaraq təkrar-təkrar eyni informasiyanı qəbul edir və bir nöqtədən sonra özün də bilmədən onu sənə geri qaytarır. Yəni, bir növ eşitdiklərini geri dönüş edərək danışırsan. Amma şuurda belə proses getmir, şuurda düsturlar vardır. Məsələn, bugün ingilis dili öyrənənlərin əksəriyyətinə baxın, Azərbaycan dili ilə qarşılıqlı şəkildə öyrəndiklərinə görə daima beyinlərində tərcümə etmək məcburiyyəti hiss edirlər. Ona görə dostlar, baxın, əgər sizin məqsədiniz yaxın gələcəkdə beynəlxalq imtahanlar verməkdirsə, IELTS kimi, TOEFL kimi, nə bilim, universitet imtahanları kimi, bəli, burada siz ingilis dili öyrənə bilərsiniz. Çünki burada sizə lazım olan konkret olaraq bəzi bacarıqlardır. Məsələn, reading testini mən bir saat içərisində necə edim, hansı bacarıqların yiyəsi olum ki, bunu tez-tez cavab verim. Testi necə işləyim. Listening, yəni hətta dinləmə faylı qoyanda qabağıma, orada bilirsiniz, yəni tamamilə ağ vərəq olmur, orada cümlələr olur, hərəsində bir neçə söz buraxılır, sən dinləyib qoyursan o sözü. Bu, öyrənməklə baş verir. Amma mənimsəmək istəyirsiniz sizə, dostlar, sadəcə qulağınıza dinləmələr atın, səbirli olun, aylarla və bir neçə ilə işləyin, eyni nəticə sizdə də hasıl olacaq. Hər birinizə uğurlar.